Şahmat üzrə komandalarsa Avropa çempionatında ermənilərin matriarxatına son qoyaraq qələbə qazanmış və bununla da 3-cü yer tutmuş qadın şahmatçılarımız artıq vətəndədir. Əslində bu yarış başlamışdan əvvəl biz kişilərdən bəlkə medal gözlürdük. Zaman onu göstərdi ki, əslində qadınlarımız iştirak etdilər yarışda, həmişə medallara namizədlər. 27 ildən sonra bizi sevindirdilər. Sağımda şahmatımızın ən təcrübəli qadın üzvü Zeynəb Məmmədyarova, solumda isə Günay Məmmədzadədir, hansı ki məhz onun qələbəsi sayəsində biz erməniləri məğlub etdik. Əvvəlcə Zeynəb, məhz bu qələbə haqqında danış və ümumiyyətlə bu mükafat gözlənilən idimi? Bəli, biz illərləndir ki, biz üçüncü yeri hətta bölüşdürdüyümüz Avropa çempionatı olmuşdu Ukrayna şahmatçıları ilə. Dördüncü yeri olimpiyadada bölüşdürmüşük. Təbii ki, gözlənilənlidir. Hətta Elman müəllim Rüstəmov da bizi yarışa yola salanda dedi ki, qızlar artıq bu il gözləyirik, doğrudan nəticə gözləyirik. Erməniləri qazanmağa gəldikdə isə biz sonuncu dəfə ermənilər 2008-ci ildə xal itirmişik. Ondan sonra maşallah bizim milli komanda qadınlar heç zaman onlara uduzmayıb. Heç getmişik, qazanmışıq, udmuşuq. Bu il isə üçüncü yeri belə bir qələbə ilə başa vurmaq çox böyük bir, görkəmli bir birinci medal oldu, belə deyim. Çox şanlı bir birinci medal oldu. Ona görə də bütün azərbaycanlıları mən fəxrimdən təbrik edirəm. Çünki bunu bəlkə sadə insanlar bilməz ki, biz o 24 saatin biz nələr keçirik ki, o ermənilərlə oynayanda hansı hissləri keçirik. Gecə yata bilmirik. Bəzi qızlarımız 4-də yatır, bəzi qızlarımız 6-da yatıblar. Sonuncu tur tez başlayırdı. Gecə biz hazırlaşmışıq oyunlara. Çox gərgin hissər keçirirdi qızlar. Bu cür hisslərlə ancaq yenə də deyirəm, bizim birliyimiz, Azərbaycan qadınlarının birliyi ermənilərə qalib gəldi. Təbrik edirəm. Günay, Lilit Mıqırtıçıyanla oyunda artıq o mat etdiyin anda nə hisslər keçirdin? O tək qələbə idimi, yoxsa bir ermənini məğlub etmək bəlkə fərqli bir şeydir? Əlbəttə ki, hər dəfə bir erməni ilə oynayanda onun daha iki qat məsuliyyət hiss edirsiniz. Çünki həm məsuliyyət və başa düşürsən ki, uduzma olmaz yəni burada. Yəni, məsuliyyət isə çox olur və bu maçda bizim üçün çox önəmliydi. Çünki biz yəni, böyük əziyyət qoymuşduq ortaya və medala bu qədər yaxınkən onu itirmək bizim üçün inanılmaz, yəni bizim üçün çox böyük bir Biz olardı. Biz olardı və bizim ən son arzulayacağımız bir şey olardı. Ona görə yarış, 4 qız hamımız, daha doğrusu 5 qız hamımız əlimizdən gələni elədi ki bu oyun yaxşı keçsin və bu maç yaxşı keçsin və sonda təbii ki oyunu udandı. Böyük bir rahatlıq hiss etdim çünki böyük bir yük götürüldü sanki. Hə, yəni qarşıma qoyulan vəzifəni layiqincə yerinə yetirdim və istəyimizə də çatdıq. Təbrik edirəm, təşəkkür edirəm. Əslində, təbrik də, təşəkkür də azdır bu qızların ünvanına deyiləcək. Çünki bir müddət əvvəl yazınızda Qarabağın oyununda qondarma rejimin bayrağı da deməyək, əski parçası dalğalandırılmışdı. O qızlar, yəqin ki, ermənilər bundan sonra o əski parçası ilə bu məğlubiyyətə görə ayıb yerlərini örtmək üçün istifadə edəcəklər. Bizdən hələlik bu qədər realı izləməkdə davam edin.